sizi salamlayırım, hoş geldiniz diyelim. Oradan da son 30 yılda doğrudan da bir inkılaba beraber bir hareket bulunduğumuzun bütün rayonun rehberliği buradadır. İndirim Məlim Budur kendi hakkında malumat verir. Budur kendi 19. əsrdə 20 kendi AHT ile mal mərkəzi olur. Burada mədəniyyət mərkəzi kimi olur. Burada orta məktəb, Fəlçər Mamay məntəqəsi, Rabitə Qovşanı, ətraf kəndlərdə burada internat məktəbi təşkil olunmuşdur. Xınalıqdan tutmuş ətraf kəndlərdən gəlib burada uşaqlar gecələyirdilər, təhsil alırdılar. Yəni Budur kəndinin bugün İki elmlər doktoru da 8 nəfər elmlər namizədə olan bu balaca kənddə yetişmiş alimlər var. Budur kəndi vaxtilə 500-dən ibarət olub. 500-dən. 4 məscid fəaliyyət göstərib. Hər məhəllənin öz məscidi olub. Və 60-cı illərdə Nikita Xruşovun o vaxtı Qonaqkənd rayonunun ləğv edilməsi nəticəsində burada olan əkin sahələri, maldarlıq, savxozlar, kolxozlar ləğv edildi və bu dağ kəndlərində olan əhali hamısı köçələdi aran zonu. Yani bugün çok mütərəqqi bir haldır, çok güzel bir haldır ki bu yol çəkilsə, yola demek bir qədər xidmət olunsa, cəmiyyət yavaş yavaş qayıdacaq bura köhnə ənənələr, köhnə o əkin sahələri, köhnə maldarlıq sahələri. Yani burayı yeniden inkişafa başlayabilirler. Ve benim 2016-cı ilin möhtərəm prezidentimiz multikulturalizm ili elan etmesine alakadar son vaxtaya doğrudan da dövlətimiz tarafından bu etnik gruplara, etnik qalara bu diqqət və qayğı onların adet ənələrinin, mədəni irsinin korunması istiqamətində çox dövlət tərəfində çox yönümlü tədbirlər görülür. Doğrudan da bizim prezidentimiz hər tərəfli qlobal tolerant Azərbaycanın dünyaya tanıdır və doğrudan da onun bir şahısını gəlib ailə bizə çatır ki, yəni Xınalıq kimi buca Avropada ən zirvədə yerləşən bir kəndə şose yolunun çəkilməsi və bu işlerin görülmesi doğrudan bütün etnik gruplar. Etnik grup denir aslında Azerbaycanlı, Azerbaycan'ın bir hissesi, doğma Azerbaycanımızın bir parçası. Yani Azerbaycan'ın gözelliği de hele buradadır. Hele bir, yani burada, mesela buradadır ki bu Budur kendinin de öz tarihi enelerler olur. Ben şimdi fırsatdan istifade edeyim. Size çok sağ olun deyirəm. Ve size minnettarım ki doğrudan gelmişsiniz. Bu, siz gelenden sonra rayon doğrudan da her tarafı kompleks şekilde, kampanya karakteri olmayarak kompleks şekilde. Quba şehri indiye kadar böyle temizlenmemiştir. Ben size sahibi deyim. İndiye kimi Quba şehrinde böyle o temizlik işleri, səkilərin temizlenmesi, süpürülmesi, ne bileyim, o kişilerin abadlaşdırılması. Vağıf küçəsi darmadağın olup gelmiştir. Bugün Vağıf küçəsində gedəndə özümü Bakının bir möhteşem prospektində hissediyorum. Yani bu sizin xidmətiniz doğrudan da uzun iller Hazqayıb kəndinə, ne bileyim o ara kentler vardı ki orada maşın sürende toz dumana kalkırdı. Onlar indi asfalt çekilip onlara. Bizim 5. məhəllə, Quba şəhərinin yuxarı hissəsi. Orada 30-40 il məhəllə salınmışdı. Yəni orada bir daşı daş üstünə qoymamışdılar. Bəli, sizin xidmətiniz göz qabağındadır və doğrudan bütün Quba cəmiyyəti, Quba ictimaiyyəti sizi alqışlayır, sizin arxanızdadır, sizi müdafiə edirlər. Yəni burada söhbət odur ki, bizim bu dövlətçiliyə, dövlətə xidmətimizdir. Biz də xalq olaraq bunu bəyənirik və alqışlayırıq. Və fürsətdən istifadə edib zətdim mənim bir sözüm. Bu etnik qrupdur. Burada bir etnografiya müzeyi. Bak burada etnografiya müzeyinin Xınalıq kəndində var. Gözəl bir şeydir. Mədəniyyət Nazirliyi ya Mədəniyyət Şöbəsi burada imkan da var, şərait da var. Bu etnik xalların bir etnografiya müzeyi de burada yaradılmalı. Elə bir problem deyil, elə bir çətinlik deyil. Artıq o məsələni, o dediyiniz məsələni Mədəniyyət Naziri hörmətli Əlifəz müəllimə müraciət edirəm. Şəhərdə, rayonda yerimiz də var. Sadəcə oranı indi xahiş edəmişəm ki, onlar vəsait mənbəyi axtarır ki, onların balansındadır. O etnografiya müzeyi əsl Quba üçün vacib lazımdır. Çünki Azərbaycan nə qədər özü, bayaq dediyim kimi, cənab prezident bütün dünyada tolerantlığı və multikulturalizmin müəllifi kimi tanınır. Və bu müəllifi artıq tədris olunur. Bütün dünya ölkələri, özləri eyni dindən, eyni dildən olanlar bir-birindən münasibətləri korlanan vəziyyətdə dünyanın bu qlobal dəyişmələr bir vəziyyətində Azərbaycanda nə qədər etnik qrup, nə qədər etnik millətlər bir-birindən yüz illərdir mehriban şəraitdə yaşayır. Azərbaycanda Rusu deyən kimi və elə belə deyil ki, bayaq dedim 20-dən çox millət, etnik qruplar təkcə Qubada yaşayır. O cümlədən dağ yəhudiləri İsrail'den sonra en kompakt Quba'da, Kırmızı Kesebe'de bizim yaşayırlar.
Yani onlarla derle birbirinden artık o kadar mehribanlaşıp o kadar ünsiyetler ya. O cümleden de belli dediğim Rafet Müzesi Quba rayonu için çok vacipti. Yine şehirden sonra ve bu mektedimizde biz çok süratle gelirik. Onda değişen Quba, ben bilirim ki öyle vakit olacak ki Quba'da turizm elinden yeri olmayacak. Her yanda. Bu kende de gelecek turistler. Diğer kentlerimizde de, dağ kentlerimizde de. Buna yolla, bu yol ona göre çekilir ki birinci orada yaşayan insanlarımız çok rahat şekilde yaşasın. Onların hayat şeraiti güçlensin. Onların ailelerinde olan çekilir minnettarı bize çok sağ olun. Başka kim minnet sözü var?